Çörək istehsalının qaranlıq tərəfləri. Ağ çörəkdən imtina eləmək lazımdır. Bax. Bu normal bir şeydir. Sən kimi aldadırsan? Çörəyin içinə nələr qatılır? Yapışqan maddələr əmələ gəlir. Buğdanın özünün artıq tərkibi bəli. Hamısı şəkər və nişastadır. Bəli, bəli, bəli. Bütün infeksiyaların, bütün xəstəliklərin yaranmasına bir zəmin yaradır. Qida fırıldaqlığı. Malların markalanması qaydaya düşməlidir. Normal insan üçün ağ çörəyin heç bir ziyanı yoxdur. Heç bir xeyri yoxdur. Acılığa işarə deyil. Niyə bu milləti aldadırsan? Elin sözündə. Göbələn inkişaf eləməsi üçün nə lazımdır? Mühit. Həmin mühit hardadır? Buğdanın içində. Sponsor Argan Vita şampunları, Bioslim çayları, Atlant ailəvi istirahət mərkəzi, Minbərəkət halal nemət, Z Times xaricdə təhsil şirkəti.